Sülh sazişi üzrə təşəbbüsü əl almaq istəyən Amerika Birləşmiş Ştatlarının Xarici Siyasət İdarəsinin sözçüsü Matthew Miller'in iyulun 15-də verdiyi açıqlama düşündürücüdür. Miller Bakı və İrəvan arasında sülh danışıqları üzrə irəliləyiş əldə edildiyini deyir. Əlavə edir ki, sülh razılaşmasında hər iki tərəfdən mürəkkəb seçimlər və çətin kompromislər tələb olunacaq. Vaşinqtonun çətin kompromisləri nədən ibarətdir? Bakıdan nə istəyə bilərlər? Siyasi şərhçi Asif Nərimanlının sözlərinə görə, birincisi Qərb masasında Qarabağ ermənilərinin geri qayıtması məsələsi gündəmdən salınmır. Bunun praktiki mümkünlüyü uzaq perspektivdə belə görünmür. Digər tərəfdən, Bakı ermənilərin Azərbaycan vətəndaşlığıda yaşamasına qarşı deyil və buna qarşı Qərbi Azərbaycana qayıdışı irəli sürür. Bu məsələ daha çox masada Ermənistanın əlini gücləndirmək məqsədi ilə Azərbaycana siyasi təzyiq xarakteri daşıyır, lakin effektsiz gedişdi. İkincisi, Bakıdan sərhədin hansı prinsiplərlə delimitasiya ediləcəyi bəndinin sülh sazişinə daxil edilməsini istəyə və bu bəndi İrəvanın Almatı bəyannaməsi SSR-i dağılanda mövcud xətlərin əsas götürülməsi istəyinə uyğunlaşdırmağa çalışa bilərlər. Bununla qoşunların sərhəddən geri çəkilməsi məsələsi aktuallaşacaq. Azərbaycanın açıq mövqeyi var. Uzun müddətli proses olan delimitasiya sülh sazişindən sonra saxlanılır və qoşunların geri çəkilməsi müzakirə olunmur. Üçüncüsü, Azərbaycandan Naxçıvana maniyyəsiz keçid istəyindən imtina etmək və kommunikasiyanın Ermənistanın istəyinə uyğun açılmasına razı olmağı istəyə bilərlər. Vaşinqtonun orta dəhliz üzərindəki layihəsində bu məqamlar yer alır. Lakin Bakının buna razılaşmayacağı aydındır və bu halda ABŞ-nin planı da kağız üzərində qalacaq. Bakıdan çətin kompromis kimi bunları istəyə bilərlər ki, bunun heç biri baş tutan deyil və mövcud vəziyyətdə Azərbaycana hansısa məsələdə güzəştə getməsi üçün diktə etmək də mümkün deyil. Çətin kompromislər daha çox Ermənistan üçün keçərli görünür. Kommunikasiyanın açılması, Naxçıvana maniyyəsiz keçidin verilməsi, Konstitusiya və digər hüquqi aktlarda Azərbaycana qarşı iddiaların aradan qaldırılması və s. Vaşinqton Avrasiyadakı gələcək planları üçün Azərbaycanın mövqeyini nəzərə almalıdır. Lakin tərəflərin Vaşinqton masasında sülh sazişinə dair konkret nəticələr əldə edəcəyi, ümumiyyətlə ABŞ-nin mövcud administrasiyasının buna nail olacağı ehtimalı az görünür.